Həzrəti İsanın öz dostu ilə üç çörək söhbəti var. Üç çörək əhvalatı var. Deməli, bir gün Həzrəti İsa aleyhissalam öz yaxın dostlarından biri ilə səfərə, səyahətə çıxır. Gəlirlər bir yerə, bir kəndin, məntəqənin kənarına. Həzrəti İsa aleyhissalam buyurur ki, ged o kənd əhlindən bir qapını döy, bir evdən bir çörək al, yiyə yolumuza davam edir. Gəlir, əvvəllər, bir 30 il əvvəl bəzən görərdin o qonaqlar da bu cür idi. İndi bir 30 ilin içərisində adətlər də, mental qayda, qanunlar, dəyərlər də dəyişib. O özü ən ağırlı yerlərimizdən biridir. Gəlir bu dostu, qapını döyür, çörək istəyir. Ev yiyəsi, indi adətən görsən o rayon yerlərində o təndir isti çörək yoldan keçənə təklif edirlər, məsələn verirlər, qoxusu keçəndə nəfsi çəkər deyə, qalmasın deyə. Biz uşaqlıqdan belə şeylərin yəni canlı şahidi, əminəm siz də bizdən daha çox şahid olmuşsunuz. Deməli, dostu gəlir, qapını döyür, ev yiyəsi iki çörək verir. İndi bu da yiyən imiş, biraz indi aclıq da güc gəlib, gələ-gələ yolda çörəyin birini yiyir. Gəlir Həzrət İsa aleyhissalam namaz üstü olur, namazı qutarandan sonra nuş eləyirlər, yeyirlər. Həzrət İsa aleyhissalam ta bir peyğəmbər idi ki, İhyaul Ənbat. Allah hər peyğəmbərə bir möcüzə vermişdi. Həzrət İsa aleyhissalama da ölüləri diriltmə möcüzəsi. Məsələn, tutaq ki, mənim atam dünyasını dəyişib 20 ildir, gələrdi, məsələn, atasını dirildərdi oğlu ilə danışardı. Və yaxud, məsələn, olub biri zamanında ki, bilib atasından qızılı qalıb, amma qəfil gedib yerini bilmirlər, tapa bilmirlər, dirildərək yerini və s. Bu tarixi bir əhvalatlardır, buradan keçirəm, çünki mövzumuz odur deyə üzərində çox dayanmıram. Deməli, Həzrət İsa aleyhissalam söhbət əsnasında bu dostundan soruşur ki, elə çörək bir dənə idi, bilirək, gör tə bu demir də, yəni tərpənmir, olur da adam yol gedəndə Ər-Rəfiqu fis-səfər, dost yolda tanınar. Çətinliyə düşəndə, pulu çəkəndə, pulun oğurlananda görək, pul verərsən, verməzsən. Mən səfərlərin birində şahid olmuşam, ta ad çəkmirəm, nə səfər nə idi. Deməli, iki dost yoldaş idi, bir yerdə idilər, ailə idilər, yaxın idilər. Mən bunu nə o adamı tanımırsınız, nə də ki, heç mən onu şəxsiyyətinə, şərəf və ləyaqətinə toxunaraq da demirəm. Amma ibrət və nəsihət üçün bunu qeyd edirəm. Deməli, bir şeylər almaq istəyəndə gördüm aralarında mübahisə, xanım kişiyə deyir, bu deyir, yoxdur, almır və s. Nəsə öz ərkimi çatanlar arasında dedim, ola bilsin, yoxdur deyə. Yığışdıq bir şeylər, dedim, heç bilməsin də, qəlbində də qalmasın, alaq onu verək. Üstündən axşam xəbər çıxdı ki, filan kəsin cibindən pul çəkiblər. Nə qədər, məsələn, qədərini, məbləği qədərini necə yadımdadır? $800. Halbuki mübahisə elədikləri, alacaqları 10-15 manatlıq üzərində idi. Yəni, bəzən bunlar hamısı həyatdır, ibrətdir, nəsihətdir. Fətəbiru ya ulil əlbab, ləalləkum tuflihun. Ey ağıl sahibləri, təfəkkür düşüncə sahibləri, gördüyünüz hadisələrdən ibrət çıxardın, bəlkə nicat tapanlardan olasız. Yəni, bu hadisələr bizim nicat tapmağımız üçün örnək nümunələrdir. Dostu deyir ki, bəli, elə bir dənə idi çörək. Bir söz demir. Görür ki, ta demir də, yəni ki, demək istəmir. Gəlirlər, bir yerə çatırlar, bir ahı mı, cüyürü mü, ceyran mı ovlayırlar, ətindən yeyirlər və Həzrəti İsa aleyhissalam deyir ki, istəyirsən sənə mən bir möcüzə göstərim, deyir hə. İşidir də ölüləri diriltmək. Həmin o ceyranı əvvəlki hala salır, qaytarır və durur, gedir.
Bunlar dövrə məqsədim, həsədlə bağlı olan sonda bir hissəsidir. Həzrəti İsa aleyhisselam yenə üzüm tutur bu dostuna, deyir ki, çörəyin içindən idi. İstəyir bir dillənə, deyir ki, ya işte bir dənə idi, gətirdim onu da elə bir yerdə yedik de, elə bunu hər dəfə soruşursan, yenə boyun almır. Gəlirlər bir yerə yetişirlər. Həzrəti İsa aleyhisselam dostu ilə bir yerdə 3 küp qızıl tapırlar. Ah, bu dünya malı, bu dünya malı. Ailələri, qardaşları, oğlu, qızı, atanı, ananı bir-birinə vurub bu dünya malı. Xanımı kişidən, kişini xanımdan. Həqiqətən, mən özür istəyirəm böyüklərimdən, bəlkə bu gün biraz çox haşiyə çıxdım. Amma insan yaşa dolduqca bu dünya malının və dünyanın o çirkinliyini görəndə o keçən ömrü heyfin gəlir ki, mən buna mı görə, yəni ömrümü zay eləmişəm, buna mı görə mən ömrümü hədər eləmişəm? Yəni düşünəndə, dərk eləyəndə insan biraz da Allaha yaxınlaşır, biraz da Allaha mərifəti çoxalır. 3 qızıl, Həzrəti İsa aleyhisselam deyir ki, düzdür, mən bundan sənə verməyə bilərəm. Çünki mən görmüşəm, mən tapmışam. Amma mən dostluqda sədaqətim var. Axı bu yolu sən də mənlə gəlmisən. Deyir, bəlkə sən olsaydın heç verməzdin, ha? Deyərdim, mən görmüşəm, mən tapmışam. Bunu da tapmaqda bir əziyyətimiz də olmayıb. Amma mən münsif dostam, insaflı dostam. 1 küp qızıl mənim, 1 küp qızıl al sənin, bu bir dənə də o çörəyi yeyənin. Həzrət İsa aleyhisselam bunu deyəndə bu dostu deyir ki, məni bağışla, utanırdım demək, elə çörəyi mən yemişəm. Ortada küp qızıl var axı. Kim keçər küp qızıldan? Deyir, məni bağışla, utanırdım deyəm, çox azmışdım. Nəfsimi saxlaya bilmədim, özümü boğa bilmədim, elə çörəyi mən yemişdim. Həzrəti İsa aleyhisselam deyir, mən elə başından bilirdim. Amma al bu 3 küp qızıl da demişəm çörəyi yeyənin, bu olsun sənin. Alam mən öz payımı da verirəm. Bu 3 küp qızıl sənin, sən ki səndə, mən ki məndə. Artıq bizim dostluq, qardaşlıq bağlarımız qırıldı. Sən 1 küp qızıla görə illər dostluq, qardaşlığı və kənarlaşır. O nə bilim deyir, gün görməyən dayçalar gün gördükdə neynəyər? Məsələn ardı biraz başqa cürdür. Bu indi pul görməyib, pulu görüb indi qalıb, o deyir kasıb pul tapdı, qoymağı yer tapmadı. Gecə də gəlir sayır, yuxudan durur da sayır. Tabu üstünə mələkilər artırıb üstündən götürməyəcək ki, akşam sahib qoymuşsansa oradadır da. Görsən elə gündə vaxt tapan kimi elə bir neçə dəfə onu sayır. Neyse bu hissəsindən keçək. Bu pul qarşısında küp qızıllar qalıb belə. Deyir, 3 dost oradan keçəndə hekayəmizin mövzumuza, paxıllığa aid olan hissəsi burasıdır. Bu hissəsidir. 3 dost oradan keçəndə görürlər bir nəfər 3 küp qızıl. Dostlardan biri deyir ki, biz bunun əlindən tutub alsaq, hardasa gedib şikayət eləyər, məsələni üst açılar. Gəlin elə bunu burada öldürək, səhrada da bizdən başqa kim var? Pulunu əlindən alaq, bu 3 qızıl. Biz də 3 nəfərik də, hərəmizə 1 küp qızıl. Nəsə razılaşırlar, onu qətlə yetirirlər, cəsəd ortada, hələ. 3 küp qızıl, hərəsi birini və bir nəfər deyir ki, biz bunu basdırmaq üçün, etmək üçün həmi yorulmuşuq, xörək yemək və müəyyən alətlər. Kəndə birimiz gedə yaxın yerlərdən həm xörək ala, həmi bunu basdırmaq üçün bəzi şeylər. Əl qıssa, əl qərəz, ikisi qalır orada, biri gəlir. Deyir, bu gələn özündə fikirləşir ki, axı orta dünya malı var, həsədliyi, paxıllıqdır, ha? Mən onların ikisinə güc gələ bilmərəm. O 2 nəfər öz pullarını cızır. Bu çörək ardıyca, xörək ardıyca gedən öz. Amma
təqdir ilahi gör Xaliqi Subhanə cızır, plan cızır da. Biz bəzən bir-birimizin haqqında planlar cızırıq. Amma həqiqi plan cızan elə Allah özüdür. Bu iki nəfər dostlara baxa. Dostlardan biri deyir ki, mən bir söz demək istəyirəm, amma bilmirəm bu sözü məndən necə qəbul edərsən, mən haqqımda nə başa düşərsən. Deyir, de görüm, nə məsələ? Deyir, əgər razı olsun, o gələndə biz onu öldürək, onun da payını öz aramızda bölək. Dostlara, deyə bilərsən bir hekayədir, olub-olmayı bir qıraq qoy, amma bir dünya dolu insanı həyatda ayıldacaq və nəsihət götürəcək biri bu. Bir ibrət dolu hekayədir. Əl-qissə, əl-qərəz, bu iki dost razılaşır ki, o gələndə elə onu da qətlə yetirsinlər, ondakı bir sikkə, bir kisə qızılı da alsınlar, öz aralarında bölsünlər. Amma bu onların haqqında nə düşünür? Fikirləşir, deyir ki, onlar iki nəfərdir, mən onlara güc gələ bilmərəm. Elə onlara apardığım xörəyə zəhər qatım. Onlar yesin, zəhərlənsin, elə biraz da zəhəri artıq eləyim, elə yerindəcə, belə deyik də, saatlarla çəkməsin, vaxt gedməsin. Elə yerindəcə bitkə loxma ağzına alan kimi, atan kimi ölsün, ikisinin də payını götürüm, gedim. Onlar orada plan cızır, bu da burada plan cızır. Deməli, o iki nəfər bu çatacaq həmin heç süfrəyə oturmamış onu qətlə yetirirlər. Deyirlər, indi elə gətirdiyini yiyək, sonra bu ikisini də bastıraq, qızılları götürək, gedək. Yeyirlər, ikisi də orada. Dörd cəsəd yerdə, üç balaca kisə, qızıl kisələrdə yerdə, yanlarında. Həzrət İsa aleyhissalam qaydanda, üç kisə qızılı götürdü, dünya malı budur. Paxıllıq üzündən dost-dostunu satar, dost-dostunu öldürər. Hamısı gedər, amma dünya malı da yenə yerində qalar. Özləri ilə də heç nə aparmazlar. Yəni, bu paxıllıq mövzumuz ki, bugün paxıllıq mövzusu idi. Çalışdım ki, biraz onun o həqiqətini az da olsa sizinlə bölüşəm, paylaşam ki, bu qədər yəni, insanı öldürə biləcək gücə malik olan bir insanın içində yatan potensial bir gücdür, qüvvədir. Allah bizi paxıllıqdan uzaq eləsin. Allah bizi paxıl insanlarla dostluq, yaxınlıq etməkdən uzaq eləsin. Allah bütün pisləri hidayət olanlarsa, bütün paxılları hidayət olarlarsa, hidayət olmazlarsa məhv nabud eləsin. Amin.